Hər vaxtınız xeyir olsun. Xəbər sizin şənbə gününə olan buraxılışı görüşünüzə gəldi. Həftə ərzində göndərdiyiniz videolara birbaşa olaraq aydınlıq gətirəcəyik. Uğurlar da var, hər birini təqdim edəcəyik. Xəbərsiz başladı. Əziz tamaşaçılarımız, elə vaxt itirmədən keçək vətəndaş jurnalistikasına. Bakı şəhəri Xəzər rayonu Buzovna qəsəbəsindən Rüstəmov Elnur bəy bizə görüntüləri göndərib. Bildirir ki, Amil bəy şikayətim təcili yardımla bağlıdır. 45 mindən çox əhalisi olan qəsəbənin bir təcili yardım maşını və iki həkimi var. Oradan da bu nə dərəcədə düzgündür bunu zamanla biz açıqlama da verəcəyik. Amma gəlin əvvəl görüntülərə baxaq. Mən özüm Azərbaycan Respublikası 2-ci Qarabağ qazisiyəm, Rüstəmov Elnur Əlbabaoğlu. Mən bunu həm öz adımdan, həm bütün bu kənd cəmaatının adından ilk öncə bu sözümü Səhiyyə Nazirliyinə demək istəyirəm ki, yəni bu kənddə 45 min, 50 minə yaxın kənd əhalisi var, rəsmən qeydiyyatda olan. Amma bu kəndin cəmi bir dənə nə deyirlər ona, təcili yardım stansiyası var. Orada da cəmi 2 dənə təcili yardım maşını, 2 dənə də həkim heyəti var. Amma bu problemi bu kənddə nəzərə almaq lazımdır. Burada qonşuluqda təcili yardımın gecikməsi nəticəsində dünyasını dəyişən də var. Burada hamilə qadının doğum sancıları tutub təcili yardım çağırıblar, gəlib çıxmadığı üçün başqa bir taksiyə və yaxud başqa bir maşına mindirib apardıqları üçün yolda azad olan xanım da var. Beyləqana yollanaq. Beyləqan rayonu Asqalar kəndindən də görüntülər gəlib. Musayev Kamil bəy bizə görüntüləri göndərib. Deyir ki, bələdiyyə nümayəndəsi yolumuzu satıb. Mən, yəni Kamil bəy, yoluna daxil ola bilmir. Evinə daha doğrusu yol yoxdur ki, daxil olsun. Salam Amil bəllim. Sizdən xahiş edirəm, mən 2010-cu ildə bu yurdu götürmüşəm. Ağaclar, yaxşılaşmalar, hamısı var. Mənim də yolum burdan idi. Üçdiyim evi də qızıma vermişəm. Qızım yaşayır. Bu yurdu götürəm, bələdiyyə satıb. Bələdiyyə satıb yolumu neçə dəfələrlə şuma verir. Şəbirləri, qrabirləri atıb oydu. Mənim də yolum burdandır. Bu yaxın yerdən mənim yolum verilsin. Mənim qızımın yolun köhnə idarə deyilən bir yer vardır. Oradan verib, oradakı mənə uzaq düşür. O uzaqlığa görə xahiş edirəm ki, bu köhnə yurdu, yolu bərpa eləsinlər, versinlər mənə. Şuma, mən yol çəkirəm, bu şuma verir. Mən iş salıram, o şuma verir. Belə qonşuluq olmaz, belə bələdiyyə olmaz. Bu arada Şəmkir rayonu Təzəkənd kəndindən də Xudeyev Cəmil bəy yenidən görüntülər göndərib. Təşəkkürünü bildirir. Təhlükə ilə bağlı ötən həftə görüntülər təqdim etmişdik və o da təşəkkür edirəm ki, belə deyək, görüntüləri çəkib, bizə göndərib. Biz isə təşəkkürümüzü adiyyatı qurumlara, başda Şəmkir rayonu adiyyatı qurumlarına bildiririk. Salam Amil müəllim. Şəmkir rayonun Təzəkənd kəndindən yenidən sizi salamlayırıq. Bu deyək Cəmil Məsumoğlu. Demək, bizdə bərbat vəziyyətdə olan bu işıq problemini sizə video şəkilində yönəldəndən sonra nəhayət ki, Azərişıq idarəsi gəlib bu problemi aradan qaldırdılar. Biz buna görə iş növbədə sizə, sizin rəhbərliyə, kanalınıza minnətdarıq. Və bir də Azərişıqın işçilərinə ki, sağ olsunlar ki, nəhayət ki, İnsan ölümü baş vermədən bu problemimiz aradan qalxdı və doğrudan da çox gözəl, səliqəli şəkildə işıqlarımız bərpa olundu. Sizə bir daha təşəkkür edirik, minnətdarlıq edirik küçəmizin sakinləri adından. Sağ olun. Sağ olun. Bu arada Ağsu rayonu Qaradağlı kəndindən də görüntülər gəlib. Təşəkkür görüntülərdir. Minnətdaram bildirir ki, yolumuzda artıq işlər başlayıb. Bildirim ki, yoldan keçmək qəti mümkün deyildi. Ağsu rayon adiyyatı qurumları da artıq bir həftə ərzində hərəkətə keçiblər. Adam da istəyir ki, tamaşaçımız da istəyir ki, bu məsələ də elə bax, bu cür müsbət sonluqla bitsin. Necə ki, bitir. Salam əleyküm, qardaş. Çox sağ olun, qardaş. Sizə müraciət eləyəndən sonra bizə bax, bu texnikanı göndərdilər, bu düzri. Su idarəsi göndərdi ki, yəni bizim o şikayətimizlə bağlı eşidiblər, göndəriblər bunu.
Prosta ki, bir dənə bunu göndərib. Bununla işimiz yaramır da. Bizə bir ekskavator, bir kamaz lazımdır. Görə torpaq daşına. Başqa cür bunu, yəni variant yoxdur. İmişliyə yollanaq. İmişli rayonu Gövhərli kəndindən də görüntülər göndərib tamaşaçılarımız, kənd sakinləri. Kəndimizin yolları bərbat vəziyyətdədir, deyir Amil bəy. Qışda palçıqdan, yayda da tozdan hərəkət etmək mümkün deyil. Salam mələkim. Bu da İmişli rayonu Gövhərli kəndidir. Gövhərli kəndinin yolları bax bu gündədir. Nə icra hakimiyyətinə, nə kənd səfətinə, hara müraciət olunubsa, heç vec eləyən yer yoxdur. Heç önəm də doğrulmur ki, gətirib onları deyəsən ki, hə. Yəni, baxan yoxdur. Kimə də deyirsən, deyir bizlik deyil. Bəs kimliydi bu? Və bu yolların təmiri kimə baxır? Kim baxmalıdır? Kimə deməliyik? Bu İmişli rayon Gövhərli kəndinin girəcəyi, girəcəyindən. Çıxacağına kimi bax belədir bu gündədir. Davam edəcək görüntüləri, amma keçək sujetimizə Nigar Qurbanova bizə görüntülər, daha doğrusu müsahibə verib. Deyir, 6 ay əvvəl çalışdığı səzəndə quşçuluq fermalarının birində çalışıb və maaşını ala bilmir. Gəlin əvvəl açıqlamasına baxaq, ardından elə adı çəkilən qurumun nümayəndəsi də danışacaq. Xanım qeyd edir ki, 1200 manat pulum var onlarda, yəni şirkətdə, lakin mən gedirəm, mənə başqa adlar deyirlər. İstənilən halda mən deyə çalışmışam, öz əmək haqqımı istəyirəm. Qurbanova Nigar, Vahid qızı. Mənim problemim işlə bağlıdır. Deməli, mən getdim Siyazan Brolderə, orada CV yazdım, attım. Bir müddət keçdi, 10 gün üstündən mən işə çağırdılar, 40 gün işlədim. Nəsə çıxdım oradan, yaxşı çıxdıq da, yəni nəticə yaxşı oldu. Oradan mən maaşımı ala bilmədim. Oradan da maaşımı ala bilmədim. İkinci dəfə mənə çağırdılar işə. İkinci dəfə çağırdılar, deməli 3 gün idi mən o işdən çıxdım, gəldim ki, istirahat edirik. Harcısı biz 10 gün, 15 gün evdə istirahat edirik. 3 gün çəkmədi, mən işə çağırdılar geri, getdim. Əvvəl ki, kimsə çıxmışdı işdən, mənim onun yerinə çağırdılar ki, operator yoxdur, Nigar xanım, pəs işə çıxın. Söz-söhbət yarandı, mən həkimə yazdım ki, həkim, pəs burada belə bir söz-söhbət var. Qız mənlə yola getmir, orada bir gəlin var, mənlə yola getmir. Həkim ona qarşı olaraq, yəni yazdım ki, belə bir, yəni açıqlamam, tamamilə o söz-söhbəti, yəni efirdirəm, istəmirəm açıqlansın. Mən həkimə deyəndə bunları yazdım mənə ki, sən mənim orada gizli kameram ol, oradan mənə hər şeyi xəbər ver. Qayıtdım ki, həkim, mən bura işləməyə gəlmişəm. Mən sənin üçün, yəni, bura xəbərçiliyə. Ya, mən, yəni, öz işimdəyəm. Yəni, mənim işimdə problem görərsiniz, məni işdən azad eləyərsiniz. Yəni, ona razıyam. Amma məni belə bir şeylər sizə mənim işdən çıxartmağa ixtiyarın yoxdur. Həkimin dediyimin adı Əkbərdir. Çağırtdırdılar ora. Həkim mənə qayıtdı ki, ged istirahat elə. Gəldim bir müddət oturdum, gözlədim ki, yəni çağıralar, gördüm yox, yəni mümkünsüz bir şeydir, yəni çağırım. Dəfələrlə zəng elədim. Hətta oranın müdürünə Elnur müəllimə yığdım, mesaj yazdım, yəni mənə açın, bir dinləyin, mənim ehtiyacım var. İçirən gün mən amma getdim, Vüqar müəllimin yanına getdim, getdim maaşımı tələb eləməyə, mənə dedilər 240 manat maaşım var. Faktiki mənim orada 1200 manat maaşım var. Gəldim, mənə qayıtdı ki, Vüqar müəllim, siz işdən yəni özünüz çıxış ərizəsi yazmışsınız, amma faktiki mən heç nə yazmamışım, yəni səsləri də var məndə, yəni səslərini də göstərə bilərəm sizə. 3 dəfə bu hadisəni mənim başıma gətirdilər, işin içindən məni yarımçıq çıxartdılar. Bu hadisə 3 dəfə olur? 3 dəfə. Üç dəfə məni işdən azad eləyiblər. Üçündə də maaş almamışam. Axırıncı aldığım maaş 140 manat olub, o da dünən. Nigar xanımın iddiaları əsasında adı çəkilən firmanın rəsmisi Elnur bəy ilə əlaqə saxladıq. O isə öz növbəsində səslənən iddiaları rədd etdi. Elnur bəy Nigar xanımın onlara şər atdığını və sonuncuya heç bir ödənişlərinin olunmayacağını qeyd etdi. Qaldı ki, Əkbər adlı həkimlə bağlı iddialara Elnur bəy onu da rədd etdi. Halbuki, Əkbərlə Nigar xanım arasında baş verənlərin həm səs yazısı var, həm də yazışması. Yazışmada həkim Nigar xanıma mənim gizli kameram ol, nə baş verir, mənə çatdır. 5-ci, 4-cü zonada nələr baş verirsə, indi onlar otaqdadırmı və s. kimi suallar ünvanlayır. Hər halda bir işçini bu hala gətirib çıxartmaq da firmanın rəsmlərinə yaraşmayan formadır. Ya işçi olsunlar, ya da nə isə. Qaldı ki, Nigar xanıma təbii ki, onun da səhvləri var. Bu səhvlər bura kimi gəlib çıxmamalı idi. Nigar xanımın kəsilən maaşına gəlincə, bunu adiyyatı qurumlar qısa zamanda araşdırar və haqq ədalət öz yerini tapar. Ağdaş rayonu
Pirəyir kəndindən də görüntülər gəlib. Tamaşaçımız göndərib, bildirir, işıq dirəyi qəzalı vəziyyətdə Damil bəy. Bir külək də əsən kimi naqillər qırılır, yerlə bir olur və adiyyəti qurumların bu kəndə bir dəfə ziyarət etməyini xahiş edir. Damil müəllim qəzalı vəziyyətdədir. Bax, sözümüzü eşitmirlər, dinləmirlər bizi. Gəlib baxmırlar. Alladırlar, o onun üstünə göndərir, bu onun üstünə göndərir. Baxın, bax. Görsünüz, gəlib dəyişmirlər işıq dirəyini. Bu dəyişməlidir, iki dənəsi də həyatdan çıxmalıdır. Baxın. Qusar rayonu Əvəcuq kəndindən də görüntülərimiz var. Videonu Müslümova Nəzmirə xanım göndərib. Deyir, su problemimiz var. Arxla gələn sular palçıqlıdır. İçməyə su tapa bilmirik və bu məsələnin həll edilməsini xahiş edir tamaşaçımız. Allah köməyiniz olsun. Burada vəziyyət çox acınacaqlıdır. Sizə yazdığım kimi, indi mən sizə bizim su içdiyimiz arxın şəkini çəkəcəm. Baxın, görün, palçıq gəlir, palçıq. Ömür billahında, heç bilmirsən ki, o tərəfdən içində nə gəlir, arxda heyvan ölüsü var, nə bilim. Baxın, bax, bu suyu içir cəmat. Bəlkə də bu videoda bu tam düşmür. Palçıqdır, palçıq. Görürsünüzmü? Bax, bu arxın suyudur. İsmailiyə yollanaq. İsmaili rayonu Qarabağ qəsəbəsindən də görüntülər gəlib. Bildirirlər ki, evlərimizin heç bir kommunalı yoxdur. Yəni, tikilən, bax, bu qəsəbədə olan evlərin heç birinin kommunalı yoxdur. Amma yaxınlıqdakı evlərin yolu, işığı, dirəyi, qazı, suyu, anbarı var. Lakin bizi görməməzlikdən gəlirlər, deyir kənd sakinləri və məni şəxsən Qarabağ qəsəbəsinə dəvət ediblər İsmaillının. Biz də elə qeyd edək ki, elə gələn həftələrin birində biz elə İsmaillıda olacağıq. Və inşallah ki, vaxt çatarsa yenidən orada da çəkilişlərimizi həyata keçirərik. Heç olmasa su və işıq dirəyinin normal olması, bax, əsas amillərdən biridir. Mən belə düşünürəm. Amil müəllim, salam. Amil müəllim, bura hal-hazırda dayandığım yer İsmaili rayonunun Qarabağ qəsəbəsidir. Hal-hazırda bizim fərdi tikdiyimiz evlərin kommunalları yoxdur. Xahiş edərdik, bizə bir köməkli göstərərsiniz. Hal-hazırda fərdi tikdiyimiz evlərin ətrafında, yaxınlığında salınmış pasyolka var. Şəhərcik deyək, şəhərcik var. Hal-hazırda evlərimiz, fərdi evlərimizin yaxınlığında işıq dirək var, qaz var, su anbarı var, yol var. Biz bunlara qoşulmaqdan ötəri buranın jeki deyəkmi, müdürü deyəkmi, kənd səviyyəti deyəkmi narazılıq edir. Bu işıq dirəkdir, hal-hazırda qoymur birləşməyə. Bu birisi hal-hazırda qaz linasıdır, qaza qoşulmağa icazə vermir. Bax belə, əziz tamaşaçılarımız, xəbər sizin şənbə gününə olan buraxılışı işini yekunlaşdırdı. Siz isə görüntüləri çəkin, göndərin 07653-4869 nömrəsinə. İnstagramdan Amil Xəlil səhifəsi də aktivdir, yaza bilərsiniz, qeydiyyatdan keçə bilərsiniz həm gəl danış verilişi üçün, həm də xəbərsizlik üçün. Sabah yenə də 20:40-da inşallah görüşənədək.